40-cı fəsil. Gecikmiş üzərində iş irəli getmirdi. Martinin redaksiyalara göndərdiyi bütün əl yazmaları çoxdan qayıtmış, stolun altında yatıb qalmışdı. Yalnız bircə əl yazması mənzil-mənzil gəzib dolaşmaqda idi. Bu, Brissendenin efemeridası idi. Martin velosipedini və qara kostyumunu yenidən girov qoydu. Yazı makinasının isə adəti üzrə işlətmək haqqı ödənilməmiş, gecikdirilmişdi. Lakin bütün bunlar əsla Martinin vecinə deyildi. O, həyatda özünə yeni bir dayaq tapmalı idi və nə qədər ki bu dayaq tapılmamışdı, elə bil həyat yoxa çıxmışdı. Aradan bir neçə həftə keçdi və bir gün Martinin çoxdan gözlədiyi bir hadisə baş verdi. O, küçədə Rufa rast gəldi. Düzdür, Ruf tək deyildi, qardaşı Norman yanınca gedirdi. Düzdür, onların hər ikisi özlərini elə göstərirdilər ki, güya Martini tanımamışlar. Martin isə onlara yaxınlaşmaq istəyəndə, Norman onu yaxına qoymamağa çalışdı. Norman dedi, əgər siz cəsarət edib mənim bacıma yanaşsanız, polismen çağıraram. Bacım sizinlə danışmaq istəmir, sizin zəhli aparmağınız isə bizim üçün təhqirdir. Martin qaşqabaqla cavab verib dedi, yaxşısı budur mübahisə açmayın, yoxsa doğrudan da polismen çağırmalı olarsınız və onda da adınız qəzetlərə düşər. Qırağa çəkilin və mane olmayın. Mən Rufla danışmalıyam. Martin qıza, mən bunu sizin öz dilinizdən eşitmək istəyirəm, dedi. Qız ağappaq ağardı və titrəməyə başladı. Lakin ayaq saxladı və sual dolu gözlərini onun üzünə dikdi. Martin israrla deyirdi, məktubumda sizə verdiyim suala cavab verin. Norman səbirsiz tərpənmək istəyirdi ki, Martin bir baxışla onu susturub yerinə mıxladı. Ruf başını buladı. Siz öz xoşunuza hərəkət etmisiniz, deyə soruşdu. Qız yavaşdan, lakin qəti bir şəkildə, hə, dedi, öz xoşuma hərəkət eləmişəm. Siz məni elə rüsva eləmişsiniz ki, adam arasına çıxmağa, tanışlarla görüşməyə utanıram. İndi hamı məndən danışır. Axır sözüm budur. Daha sizə başqa şey deyə bilmərəm. Siz məni bədbəxt etmişsiniz və mən də daha sizi görmək istəmirəm. Tanışlar, dedikodu, qəzetin uydurduğu yalanlar, belə şeylər məhəbbətdən güclü ola bilməz. Deməli, siz sadəcə olaraq məni heç bir vaxt sevməmisiniz. Rufun solğun üzü birdən-birə alışıb yandı. O dedi, bütün bu olub keçənlərdən sonra mı? Martin, siz nə danışdığınızı özünüz də bilmirsiniz. Siz məni nə hesab edirsiniz? Norman bacısını aparmaq üçün onun qoluna girərək ucadan dilləndi. Görürsünüz ki, sizinlə danışmaq istəmir. Martin onların ardınca baxdı və qeyri-ixtiyarı olaraq cığara kağızı və təmbəki çıxarmaq üçün əlini cibinə atdı. Lakin onun cibində nə cığara kağızı, nə də təmbəki vardı. Şimali Oklendə qədər yol yaxın deyildi. Lakin Martin bu yolu necə getdiyini hiss etmədi. Yalnız öz otağına gəlib çıxandan, çarpayda eləşəndən sonra özünə gəldi. Ayılmış lunatiklər kimi dağınıq nəzərlə ətrafına boylandı. Gecikmişin stolun üstünə atılıb qalmış əl yazması gözünə sataşdı. O, stol çəkdi və qələmi götürdü. Başlanan işi qurtarmağa çalışmaq onun təbiətinə xas olan bir cəhətdi. İndi isə onun qarşısında yarımçıq bir iş dururdu. O, bir zamanlar başqa iş görmək üçün bunu geriyə atmışdı. İndi həmin başqa iş başa çatdırılmışdı və təkrarən gecikmişin üzərinə qayıtmaq lazımdı. Martin sonradan hansı bir işdən yapışacağını bilmirdi. O yalnız bir şey bilirdi. Həyatında hər hansı bir mərhələ isə sona çatmışdı və nöqtə qoymazdan əvvəl cümləni qurtarmaq lazımdı. Gələcək onu maraqlandırmırdı. Ehtimal ki, tezliklə qabaqda başına nələr gələcəyini öyrənəcəkdi. Lakin bu çox da vacib deyildi. Vacib heç bir şey yoxdu. Martin 5 gün dalbadal gecikmişin üzərində işlədi. Heç yana getmədi. Heç kəslə görüşmədi. Ancaq bir balaca yemək üçün işindən ayrılırdı. 6-cı günün səhəri Paçtalyon ona Parfenonun redaktorundan bir məktub gətirdi. O, konverti açıb dərhal gördü ki, efemerida qəbul olunmuşdu. Redaktor yazırdı. Biz poemanı oxumaq üçün Mr. Cartwright Bruce'a verdik. O, poema haqqında elə xeyirxah fikir söylədi ki, biz əsəri öz jurnalımızda çap etməyi bir məmnuniyyət hesab edərdik.
Əgər biz poemanın çapını avqust nömrəsinə qədər təxirə salırıqsa, buna səbəb yalnız odur ki, iyul nömrəsi çoxdan yığılıbdır. Mr. Bristenə bizim ən dərin minnətdarlığımızı və heyranlığımızı bildirin. Xahiş edirik zəhmət çəkib bizə onun portretini və haqqında bioqrafik məlumat göndərəsiz. Əgər təklif etdiyimiz qonorar az görünsə, iltifat edib hansı şərtləri daha məqbul hesab etdiyinizi teleqrafla bizə bildirin. Redaktorun təklif etdiyi qonorar $350 olduğundan Martin qət etdi ki, teleqram vurmağa dəyməz. Yalnız bir sendinin razılığını almaq qalırdı. Axır ki, Martin haqlı çıxmışdı. Əsil poeziyadan bir qədər başı çıxan redaktor tapılmışdı. Lakin əsrin poeması üçün belə qonorar çox güclü idi. Bundan əlavə Martin bilirdi ki, Bresendin bütün tənqidçilər içərisində Cartwright Bryce-u hörmətə layiq olan bir tənqidçi hesab edir. Martin evdən çıxdı, tramvaya mindi, yanından ötən evlərə və yol ayrıcılarına baxa-baxa qəmli düşüncələrə daldı ki, indi artıq nə dostunun müvəffəqiyyəti, nə də çalınmış qələbə onu diqqətə gətirmirdi. Birləşmiş Ştatların ən yaxşı tənqidçisi ləyaqətinə görə poemaya qiymət vermişdi. Və deməli, Martin əsl sənət əsəri mətbuata yol aça bilər deyə iddia edərkən səhv etmirmiş. Lakin Martin artıq öz əvvəlki coşğunluğunu itirmişdi və çox gözəl başa düşürdü ki, ürəyindəki arzu Bristendeni sadəcə görmək, ona bu şad xəbəri vermək arzusundan daha qüvvətlidir. Yalnız indi Martinin ağlına gəldi ki, gecikmiş üzərində işə sərf etdiyi 5 gündə bir dəfə də olsun Bristendeni xatırlamamış və ondan heç bir xəbər tutmamışdı. Martin birdən-birə hiss etdi ki, nə isə mənəvi bir donuqluq içindədir və buna görə də dostu önündə utandı. Lakin bu utancaqlığı da nə isə süst-süst duydu. Gecikmişin əl yazması üzərində çalışdığı zaman duyduğu yaradıcılıq ehtirasından başqa heç bir emosiya onu həyəcanlandırıb coşdurmurdu. O, qalan hər şeyə qarşı laqeyddi. O, sanki nə səbəbdənsə huşunu itirmişdi. Tramvayın keçdiyi küçələrdə qaynayıb daşan həyat ona uzaq və xəyal kimi görünürdü. Buna görə də kilsə zənginin qülləsi gözünün qabağında birdən-birə uçulub yerə tökülsəydi, Martin çox da təəccüb etməzdi. O, mehmanxana qapısından içəri girib tələsik bir sendinin otağına qalxdı və bir dəqiqədən sonra eyni tələsikliklə aşağı indi. Bristendenin otağı boşdu. Otaqdan hər şeyi çıxarmışdılar. Martin qapıçıdan, məgər Mr. Bristenden gedib, deyə soruşdu. Adresini qoymayıb, qapıçı ona nəsə qəribə bir nəzərlə baxdı. Məgər siz hələ heç nə eşitməmisiniz, deyə qapıçı soruşdu. Martin başını buladı. Bunu bütün qəzetlər yazıblar. Yataqda onun ölüsünü tapıblar. İntihar, gülləni öz başına çaxıb. Onu dəfn ediblər. Martin elə gəldi ki, bu sualı verən səs yad, tanış olmayan bir adamındı. Yox, meyit təhqiqatdan sonra şərqə göndərildi. Onun qohumlarının çağırdıqları advokatlar hər şeyi düzəltdilər. Martin dedi, bəs niyə bu cür tələsmişlər? Necə yəni tələsmişlər? Axı bu hadisə 5 gün bundan əvvəl olmuşdu. 5 gün bundan əvvəl? Bəli, 5 gün. Martin yalnız, aha, bəs belə, deyə bildi və mehmanxanadan çıxdı. O, yolda teleqrafa girdi və patifonun naşirinə yazdı ki, poemanı çap eləyə bilər. O, teleqramı alan adamın ödəməsi şərti ilə vurdu, çünki tramvayla geri qayıtmaq üçün cibində cəmi 5 sent qalmışdı. Martin evə qayıtdıqdan sonra yenə işə girişdi. Günlər, gecələr gəlib keçir, Martin isə hey stolun dalında oturub yazırdı. O, evdən nadir hallarda çıxır, duruq xörək və ya şilə pişirməyə bir şey olanda bişirib könülsüz-könülsüz yeyir, bişirməyə bir şey olmayanda eyni ilə laqeyd bir halda yeməksiz keçinirdi. O, bütün povesti əvvəlcədən ən kiçik təfərrüatına qədər düşünüb hazırladığına baxmayaraq, birdən ekspozisiyanı başqa cür qurmağa qərar verdi. Bu isə povestin həcmini daha 20 min söz artırdı. Bu povesti bu cür diqqətlə cilalamağa heç bir ehtiyac yoxdur, lakin Martin daha başqa cür işləyə bilmirdi. O daha ətrafındakı aləmi duyub qavramadan, sanki donuq bir vəziyyətdə yazırdı. Xəyal tanış yerləri gəzib dolaşdığı kimi, o da öz keçmiş həyatının yaradıcı vərdişlərinə əl atırdı.
O kiminsə dediyi bu sözləri xatırladı ki, xəyal ölən, lakin özü də bunu anlamayan insanın ruhudur. Martin də nə isə bir anlığa düşündü. Bəlkə elə mənim də başıma belə bir iş gəlir. Axır ki, gecikmişin yazılıb başa çatdırıldığı gün gəldi. Bir ovuz kantorunun agenti yazı makinasını aparmağa gəlmişdi. Martin'in çarpayısında oturub, onun son səhifəsini yazı qurtarmasını gözləyirdi. Martin makinada son sözünü döyəclədi və bu doğrudan da onun üçün bir sondu. O, agentin makinanı götürüb apardığına baxaraq bir qədər rahat olurdu. Bundan sonra Martin çarpayıya sərildi. O, ac qaldığından lap taqətdən düşmüşdü. Martin artıq 36 saat idi ki, bir şey yeməmişdi. Və hətta bir dəfə də olsun belə yemək yadına düşməmişdi. O gözlərini yumub arxası üstə uzanmışdı. Və nə isə bir duman yavaş-yavaş onun beynini bürüyürdü. Martin, Brissendi'nin tez-tez onu oxuduğu bir şeiri yarı yuxulu pıçıldayırdı. Qapının dalında dayanmış Maria, təşviş içində onun yeknəsək pıçıltısına qulaq asırdı. Şeirin sözlərinin onun üçün heç bir mənası yoxdur. Lakin arvadı qorxudan bu idi ki, Martin özü üzü ilə danışırdı. İlham, uzaq, yoxdur sözüm, nəğmələrim uçub getdi, dərddən qaçdı, dərdə yetdi, uzaqlarda gözdən etdi. İlham, uzaq, yoxdur sözüm, yaşıl meşə qucağında, bir gözəllik bucağında, bir çökənin kölgəsində, gəncliyin ilk həvəsində oxuduqca oxuyardım. Mən cəsarət, mən vüqardım. İndi isə bu göz yaşım bağlayacaq şeirə məni, ömür sürür qəbrə məni, ilham uzaq, yoxdur sözüm. Maria daha dözə bilmədi. O, sobanın yanına gəldi. Bir qabı ağzına kimi şorba ilə doldurdu. Qazanın dibində qalmış bir tikə əti və tərəvəzi səxavətlə çıxarıb ortaya atdı və qaçaraq özünü Martinin otağına verdi. Martin dirsəklənərək yeməyə başladı. Ona andaman elədi ki, heç də sayıqlamır və sap sağlamdı. Maria gedəndən sonra Martin qalxıb çarpayda dik oturdu və belini əyərək, mənasız-mənasız bir nöqtəyə baxaraq uzun zaman bu cür qaldı. O birdən dərk etdi ki, səhər poçtu ilə göndərilmiş jurnalın nömrəsi qabağındadır. O düşündü, bu Parfenondur, avqustda çıxan Parfenondur və burada Efemerida çap olunmalı idi. Bircə biri Sendin sağ olaydı. O, jurnalı varaqlamağa başladı və birdən donub qaldı. Efemerida dəbdəbəli bir sərlövhə altında verilmiş və səhifələrin qıraqlarına Berzlinin üslubunda haşiyələr çəkilmişdi. Sərlövhənin bir yanında Brissendi'nin, öbürü yanında isə Britaniya səfiri Sir John Villiers'un portretləri çəkilmişdi. Redaksiya adından yazılmış müqəddimədə deyilirdi. Bu yaxınlarda Sir John Villiers bildirmişdir ki, güya Amerikada şair yoxdur və Parfenon da Efemeridanı nəşr etdirməklə elə bil ona cavab verir. Alın, baxın, Sir John Villiers. Amerikanın ən böyük tənqidçisi kimi Cartier de Brisson adı çəkilir və onun aşağıdakı sözləri misal gətirilirdi. Efemerida Amerika poeziyasının ən mühtəşəm əsəridir. Müqəddimə bu sözlərlə qurtarırdı. Biz hələ Efemeridanın bütün gözəlliklərinə lazımınca qiymət vermək iqtidarında deyilik. Bəlkə də biz heç bir zaman onun tam qiymətini verə bilməyəcəyik. Lakin biz poemanı təkrar-təkrar oxuyarkən Mr. Brissendi'nin qeyri-adi söz zənginliyinə heyrət edir və dönə-dönə özümüz-özümüzdən soruşuruq. Mr. Brissendin bu qədər söz ehtiyatını necə və haradan almış və belə məharətlə bir-birinə uyuşdura bilmişdir? Bundan sonra poemanın özü gəlirdi. Jurnal Martinin əlindən yerə düşürkən o düşündü. Yazıq Briss, yaxşı ki ölmüsən, bütün bunları görmürsən. Bütün bunlar bayağı və murdardı, ürək bulandırırdı. Lakin Martin əsl nifrət duymadı. O istərdi ki, hirslənsin, lakin buna gücü çatmadı. O sanki kütləşmişdi. Qan onun damarlarında donmuşdu və hiddətdən daha qaynayıb daşmaq istəmirdi. Bir də ki, axı nə olub? Bütün bunlar Brissendinin dərindən dərinə nifrət etdiyi
burjuva cəmiyyəti ruhundadır. Martin, yazıq Bris, deyə mızıldadı. Sən buna görə ömründə mənim günahımdan keçməzdin. Martin güclə ayağa durub, əvvəllər makin üçün kağız saxladığı siyirməni çəkdi. O, siyirməni eşələyib, oradan dostunun yazdığı 11 şeir çıxartdı. Martin onları bir-bir yavaş-yavaş cırdı və qutuya atdı. Sonra yenə çarpayıya oturdu və donuq gözlərini boşluğa dikdi. Neçə vaxt belə oturduğunu o özü də bilmədi. Nəhayət, dumanlı boşluqdan uzun, ağappaq bir zolaq sıçrayıb çıxdı və onun gözləri önündə canlandı. Bu çox qəribə idi, lakin Martin diqqətlə baxıb gördü ki, bu sakit okeanın mərcan qayalarından birinə çarpan dalğaların açdığı zolaqdır. O, aradan bir an keçdikdən sonra köpüklü dalğalar arasında kiçik köhnə bir qayıq seçdi. Belinə al-qırmızı bir parça sarmış tunç rəngli gənc bir tanrı, qayığın dal tərəfində oturub parıldayan avarını dalğalara sancırdı. Martin onu tanıdı. Bu, qəbilə başçısı Taminin kiçik oğlu Moti idi. Deməli, bu hadisə Tahiti sahillərində baş verir. Mərcan qayanın dalında isə gözəl Papara məmləkəti vardır. Qəbilə başçısının qamışdan tikilmiş köması burada çayın lap ağzında yerləşmişdi. Şər qarışırdı. Moti də balıq ovundan qayıdırdı. O, böyük şahə qalxan dalğa gözləyirdi ki, belinə qalxıb qayanın üzərindən atlasın. Martin özünü də qayıqda oturan gördü. Martin doğrudan da dəfələrlə bu cür oturaraq Mutinin işarəsini gözləmiş ki, dağ boyda fürüzəyi dalğalar başlarının üstünü alan kimi bərk-bərk avarlara güc versin. Bundan sonra gələn anda Martin daha tamaşaçı deyildi. O doğrudan da qayıqda oturmuşdu və Mutinin vəhşi sədaları altında inadla avar çəkirdi. Onlar üzlərinə çırpılan su damlalarına baxmayaraq, gürültü və köpüklü dalğalar içərisində irəliyə atılır və birdən gəlib durğun, sakit bir gölə düşdüklərini görürdülər. Moti gülə-gülə şor su dolmuş gözlərini silir, qayıq isə süzüb mərcan sahilə doğru gedirdi. Orada yaraşıqlı hind qozu palmaları arasında Taminin qürub edən günəşin şualarında qızıla çalan köması görünürdü. Lakin Martinin qarşısında canlanan mənzərə birdən-birə dumana büründü və onun dar daxmasında hökm sürən hərc-mərclik yenidən gözlərinin qabağına gəldi. O, əbəs yerə Tahitini yenidən gözləri önündə canlandırmağa çalışırdı. Martin bilirdi ki, indi palma cəngəlliyində mahnılar eşidilir və qızlar ay işığında oynayırlar. Lakin o, üstünə kağız-köğüz yığılmış stoldan və çoxdan yulmamış tutqun pəncərədən başqa heç nə görmədi. O, inləyərək gözlərini yumdu və mürgüyə getdi.